o əlində siyah var ki, mən müraciət eləmək istəyirsən ki, səni kömək eləsinlər. Mikrofonla götürün, danışın, zəhmət mikrofonla. Olmasa. Deyirəm, deyir, yazmışam ancaq utanıram deməyə. Nə yazmışsınız ki? Kim bu şəxslər mənə kömək eləsinlər, biraz imkan. Kimdir ki o şəxslər? Valla, Rəqsanə müğənnilərdir. Oxuda oxu görək kimlər var, kimlər yazmışlar. Siyahı kimlər var o siyahı? Manaf Ağayev, bəlim o Rusiyada yaşayır, bilirəm. Manaf Ağayevdir, Mələkə Sadovadır, Nazənindir, nə bilim, Mətanət İskəndərlidir, bir gör bu nə qədər adam. Nazara, Nadir Qafarzadədir, qurban olun, başına dönüm, hamısının. Hamıya əl tuturlar, mənə da kömək eləsinlər, nə olar. Rəqsanə xanımdır, nə bilim, Şəbnəm Tovuzludur. Yazmışam da bura, dostlar. Yazmışsınız o. Yox, yaxşı yazıb, o kömək edən adamların adı. Bilir kimdir yazmış. Fatimənin adı var orada. Fatimədir. Bir də açın da o siyahını, zəhmət olun. Siyahını da açın, oxuyun. Verin, mən oxuyayım, yaxşı. Siz çəkinirsinizsə. Bu müğənnilər ki, efirlərdə kömək edirlər insanlara, ona görə onların adlarını yazın. Hə, onlar Elgiz müəllim. Orada bir nəfərin adını dedim ki, müğənnilər yazdılar bu dəqiqə özü. Fatimə xanım, o köməyə ehtiyacı var, anam bilirsin. Bu dəqiqə müğənnilər doğrudan da yaxşı vəziyyətdə deyilər. Allah biləsin, bu pandemiya bitsin. Bunlar ən axıncı mənəm, hə? Yox, ən birincisiz. Birinci. Ən birinci mənəm. Sonra ikinci nazirə nəxanım. Mən eşmişəm ki, sənin əlin çox yüngüldür. Qurban olaram, ay Elgiz müəllim. İndi bu xanım kimdir ki, mən bilmirəm, amma tanımıram. Bura adın yazmışsın, Fatimə xanım, bu xanım. Yox, biraz. Quran haqqı tanımıram, amma mən nə bilim. Siyahını kim yazıb, xanım? Yo, öz xəttidir, çünki eyni kilidir. Düzdür, Fatimə biraz dəyişib yaxşılığa doğru. Maşallah, günün gözəl. Həmişə o komplimentlər eləyirsən, hər verişini mən tanımırsan. Maşallah, maşallah. Sən gün-gündən cavanlaşırsan da, mən neyiniyim? Əslində cavansan, ilk demirəm, məsəl üçün belə. Mən sən məndən çox balacasan yaşda, yox. Ya sən gözümü açıb efirdə, məni görmüsən, ya mən gözümü açıb. Məncə də, biz elə bir yerdə. Amma görsünüz ki, illər maşallah. Mən belə hesab edirəm ki, insan qəlbi gözəl olanda, insan çox. Görünür ki, onun qəlbi gözəldir. Çox gözəl. O adamlar yaşlaşmır, o adamlar dəyişmir, o adamlar həmişə yaxşı asılır. Tənim, elə baxır mənə, anamız elə baxır mənə, tənim adıza mənə. Görçək Fatimə yaşmış. Sizi nənəmə. Quran haqqı yox, pürsə indi üzvərə baxdım, pürsə aynən. Cavanlıqda indi də belə dilə, yəni. Bəbağa cavanlıqda, indi də elə dilə, görçək Fatimə. İndi tanıdım. İndi tanıdım elə. Verilişliydik. Adın yazmışsan sadəcə siyah ya. İndi gəlin belə danışaq da, ay insanlar, ay gözəl insanlar, bu yaşlı ana, bu ağ bir çək, ağ baş ananın problemi var. Demək, bu dünyada bütün qohumlar hamısı öldü, bir bacısı qalıb. Bacısının da problemi var, onun uşağı da xəstədir, bir uşağı da öldü deyəsən bacısının. Yox, o birisi bacımın uşağı ilə. Yox, bax, bu qocalar evində olan, bunun uşağı var, bu qocalar evində. Oğlu var, deyirəm, bir də nəvəsi var. Bax, onlar niyə baxmır ki, onu qocalar evində qoyub? O, yox, qızı... Bax, bu qocalar evində qalanın uşağı var. Yox, oğlu öldü dana. Hədə oğlu öldü. Heç kəsi yoxdur. Özə deyəməyəm adım çəkmə orada. Ona görə də xaric edirəm, çox xaric edirəm. Nə olar? İstəyir ki, evi düzətsin, evin yanı bu ev basıb gedir o, biz sizə nümayiş etdirdiyimiz ev. Çox pis vəziyyətdədir, orada yaşamaq olmaz. İstəyir ki, bir otaq onun yanında bir ev diksin, bacısını da qocalar evindən gətirsin, orada iki bacı yaşasınlar da o evdə. Ona görə ev dikmək, kiməsə kömək eləmək, o qədər savab işdir. Böyük savabdır, xüsusilə də nəzərə alsaq ki, bu qadın kimsəsizdir, heç kimi yoxdur, öz ailə də qurmuyor, mələk kimi insandır da. Yəni, bu adama mən belə hesab edirəm ki, kömək eləmək Allaha o qədər xoş gələr ki, Allah qəbul eləyər onu. Ona görə də xaric edirəm, bu qadına, Mahirə xanıma kömək eləyin, o bir otaqlı evini tiksin, bacısını da geçsin, oradan çıxartsın və onlar yaşasınlar.